Salam dostlar, idmançıların oyundan kənar həyatıyla maraqlanırsınızsa, gözünüz bizdə olsun. Hər zaman idmanla məşğul olan sevilən müğənni Nizami Hüseynov bu dəfə yaş yarımlıq oğlu ilə futbol oynadı. Vaxtı Refoto Plus verilişi üçün poz verən futbolçu Qara Qarayevin şəklindən internet istifadəçiləri məşhur oyuna üz qabığı düzəltdilər. Juventus'un futbolçusu Paulo Dybala tanınmış idman brendinin reklamına çəkildi. Argentinalı ipsiz butları təqdim etdi. Borussia Dortmund'un oyuncusu Erling Haaland'a daha bir komandaya içi düşdü. Bu dəfə futbolçunu Manchester United klubu transfer etmək istəyir. Oyundan kənar verişində bu dəfə isə Avropanın top 5 ligasının bombardirlərini təqdim edirik. Robert Lewandowski, Bayern München, 32 gol. Cristiano Ronaldo, Juventus, 23 gol. Leo Messi, Barcelona, 21 gol. Andrea Silva, Eintracht, 19 gol. Erling Haaland, Borussia Dortmund, 19 gol. Romelu Lukaku, Inter, 19 gol. Ve Kylian Mbappe, PSG, 18 gol. İdmançıların oyundan kənar həyatından Səmən Sadiq haber verdim. CBC Sport izləməyə davam edin.